Bence bizim için elbette ki prioritet olan bir neçə məsələ var. Sülh müqaviləsi, kommunikasiyaların açılması, sərhədlərin demilitasiyası və təbii ki, daxili məsələmiz olan Qarabağdakı qeyd etdiyimiz hərbi birləşmələr. Əgər Ermənistan bu sülh prosesini uzadacaqsa, biz elbette ki, daxilə yönələcəyik, diqqətimizi bura daha çox ayıracaq və daxildə həmən qeyd etdiyim silahsızlandırma prosesini və reintegrasiyanı həyata keçirməyə onda diqqətimizi artıracaq. Təbii ki, proses biz istədiyimiz kimi getməyəcəksə, onda Ermənistan özü bilər necə olacaq. Təbii ki, bu prosesi əngəlləməyə çalışan, artıq dövlətlər də məlumdur, biz adlarını da bayaq bir daha çəkdik. Ermənistan hal-hazırda daha çox qarışıq durum yaradaraq durumu, vəziyyəti və prosesi uzatmağa çalışır. Diqqət edin, Rusiya sərhədçiləri və hərbçiləri Ermənistandadır, müəyyən təhlükəsizliyə təminat verirlər. Avropa İttifaqının artıq missiyasının o tam mahiyyəti də bəlli oldu artıq. Son o fransız qadının Avropa Parlamentinin komissiya sədrinin bölgəyə o müdafiə komitəsinin sədri olan qadının rəhbərlik elədiyi nümayəndəyətin gəlişi ilə mahiyyət ortaya çıxdı və ermənilər diqqət edirsiniz, həm də Arazdəyəndə Naxçıvanla sərhəddə bir metallurgiya zavodun tikintisi Hindistan əsilli iş adamlarının və Hindistanlı deyək ki, orada işçilərlə bir yerdə və Amerikan bayrağını qaldırdılar. Ermənistan Paşinyan sözü ilə desək, Ermən Putinlə xahiş elədim ki, ya əsgərləri Zəngəzurda yerləşdir, Azərbaycan ordusunun qabağına dayansınlar. Əsgərlər yoxsa ən azı bayraqları ki, biz o bayraqları da gördük. Mən çox yaxşı xatırlayıram. Həmən oktyabr ayında Azərbaycan ordusu Zəngəzurda daxil olanda artıq bizim qarşımıza Rusiya bayraqları da çıxdı. Sosial şəbəkələrdə o zaman geniş şəkildə vardı. İndi Ermənistan həm də canlı qüvvə olduğu halda, canlı qüvvə missiya, deyək ki, hansısa monitoring missiyası olduğu, monitoring missiyası olmadığı halda bayraqlarla öz təhlükəsizliyi təmin eləməyə çalışır. Bu, Ermənistanın öz biləcəyi işdir. Bizim konkret hədəflərimiz var, bu hədəflər doğrultusunda da irəliyə gedirik. Yenə qeyd etmək istəyirəm, sülh prosesində hansısa ləngimələr olacaqsa Qarabağa yönələcəyik və orada əlbət ki, o silahsızlaşma prosesini həyata keçirməliyik. Sərsəng su anbarı nəzarətə götürülməlidir. Biz onları oradakı terrorçuların, separatçıların ümidinə qoya bilməliyik. Bu, əvvəl Azərbaycanın əmlakıdır. İkincisi də hansısa bir orada ekoloji fəlakət törədəcək adımlar atıla bilər. Buna da diqqət yönəldilməlidir.